Bismillahir Rahmanir Rahim. Qurani ailə. Mövzumuz kişinin ailədəki vəzifələri haqqında idi. Kişinin ailədəki başqa bir vəzifəsi ailəsini səadətə doğru aparmaqdır. xoşbaxtlığa doğru yolda öz ailəsinə layiqli şəkildə rəhbərlik eləməkdir. Bu haqqda Qurani-Kərimin Təhrim surəsinin 6-cı ayəsində buyurulur. Özünüzü və ailənizi Cəhənnəm ateşindən qoruyun. Kişi ailədə həyat yoldaşının və övladlarının inkişafı üçün, təkamülü üçün şərait yaradmalıdır. Munasib mühit yaratmalıdır. Həmin mühiti yaratmaqda maksimum şəkildə çalışmalıdır. Ailəsinin təkamülü üçün lazım olan vasitələrin hamısını ailəsinin ixtiyarına qoymalıdır. Ailəsinin inkişafının qarşısını almamalıdır və onlar üçün yersiz maneə yaratmamalıdır. Məsəl üçün ailəsinin savadlanması, lazimi elmlərə yiyələnməsi üçün təhsil qapısını onların üzünə açmalıdır. Ola bilsin ki, həyat yoldaşı hansısa bir peşəyə yiyələnməlidir, hansısa bir sənətə yiyələnməlidir və yaxud da hansısa bir elmə yiyələnməlidir. Bu sahədə kişi əlindən gələn köməyi əsirgəməməlidir. Və yaxud da övladlarının təhsil almağı üçün, ali təhsil almağı üçün, hər hansı bir sənətə və yaxud peşəyə yiyələnmələri üçün onlara lazımi formada dayaq olmalıdır. Həmçinin övladlarının tərbiyəsi üçün lazım olan hər bir şeyi öz həyat yoldaşından ixtiyarında qoymalıdır. Ona görə ki uşağın şəxsiyyətinin formalaşmasında ananın rolu böyükdür. Əslində uşağın şəxsiyyəti ananın verdiyi tərbiyəyə münasib olaraq formalaşır. Başqa sözlə uşağın tərbiyəsində həm ananın təsiri var, həm də atanın. Amma uşaq kiçik yaşlarından anadan olan nam öz anası ilə daha çox ünsiyyətdə olduğu üçün, öz anasından daha çox görüb götürdüyü üçün ananın övladın tərbiyəsində rolu əvəz edilməzdir. Amma bu demək deyil ki, atanın bu məsələdə heç bir təsiri və rolu yoxdur. Hər ikisi, hər iki valideyn, istər ata və istər də ana bu sahədə məsuliyyət daşıyırlar.